Dolanışığım ancaq ata yurdundan budur. Bax, zəhmətkeş bir adamam. Torpaqla pul çıxardıram dolanışığımı. Bunlar mənə pambıq əkməyə qadağan qoyublar. Niyə torpaq vermirlər pambıq əkib? Kanalımıza müraciət edən Bərdə rayon sakini Vüsal Bədəlov bildirir ki, o bir müddət öncə prezidentə müraciət edib və bunun nəticəsində rayon icra başçısı ona əkməsi üçün torpaq sahəsi verib. Lakin torpaq əkin üçün yararsızdır. Şikayətçi əlavə edir ki, bu artıq ona verilən ikinci əkin üçün yararsız torpaqdır və bunun nəticəsində gəlir yeri olmadığından ailəsi dağılıb. Vətəndaş qeyd edir ki, sabiq bələdiyyə rəisi ona əkinə yararlı 1 hektar torpaq sahəsi verib. Ətraflı şikayətçinin öz dilindən dinləyək. 2016-cı ildən mən Bərdən icra başçısından icariyyə torpaq istəyirəm. Hətta belə Bərdənin keçmiş sabiq kurator Əflatun müəllim Bərdəyə ezam olanda administrasiyadakı 17-26-nı götürən telefonu sağ olsun, mən şərait yaratdı, gəldim administrasiya belə Bərdə icra hakimiyyətində bir təhri küçədə qavaqlarına çıxdım, torpaq istədim, hətta qarşılarında belə əsəbdən, nə bilim, şeylikdən gözlərim doldu, kövrəldim ki, ailəm dağılmaq üzərədir, kömək eləmədilər, nəticədə ailəm dağıldı. Bələdiyyəmiz gəldi ki, bəs batçı sən axtarır. Batçı götürən kimi dedim, bəli cənab batçı eşdirəm, dedi Vüsal. Tavşırmışam sağa 2 hektar əkin torpağı verilsin. Budur, verdiyik torpaq budur. Özü də şəxsən bilir ha. Nümayəndələrini göndərmişdi bir dəfə, gəlib görüblər. Buranın bana laboratoriyadır, nə bilim, birinci mavini idi. Sonra kənd təsərrüfat nazirinin müdürü idi rayondakı. Bax, bura keyfiyyətli yer deyirdilər. Dedilər, lazım olanda gəl gələn alma məsləhət verək. Nə məsləhət verək? Dünən yox Sirəxayın buranı mənə göstərdilər. Buranı da belə göstərdilər. Mən də Mahir müəllimlə razılaşdım ki, müəllim, o 2 hektarı verim sən. Ha, sən Allah, sabiq bələdiyyə rəisidir. Buradan mənə 1 hektar çayırıq verək. Ayaqda göstərəcəm çayırıqdan. Bax, budur. Otma verilən torpaq budur. Amma öz aramızda razılaşdıq. Buranı sənədləşdirib mən qoyacağam başımın altına. Mahir müəllim mənə 1 hektar çayırıq verəcək. İndi gələcəkdə nə gözləyir bilmirəm. 2020-ci ilin yanvarın 8-i mənə verilən yerdir. Bu da belə. Elə bil ki, bunlar mənə qərəzdə düşüblər. Əkin torpaq istəyirəm. Bunlar yararsız şoran torpaqdan verir. Sıraq ayın 9-u idi ya 8-i günü də yanvarın. 1 hektar köhnə indiki bələdiyyə mənə yer göstərirdi. Batçı da telefonda ona zəng eləyir. Məndən soruşmuş, ay vətəndaş, sağ bələdiyyə haranı göstərir? Etirazın var, yoxdur. Baxın, bax, buranı mən bələdiyyə rəisi oldu, sabiq bələdiyyə rəisi oldu. Təklif elədim ki, Mahir müəllim, o əyaqdakı 2 hektarı sənətləşdirin, buradan mənə 1 hektar yer verir. Bax, buranı mənə verir, sağ olsun sabiq bələdiyyə rəisi, təşəkkür eləm, Allah balalarını xoşbəxt eləsin. Bu da onun heyvanlarıdır, köməkçisinin heyvanını zadına, indi balalarını saxlayırlar. İndi otarsın, çıxsın, əkdirəcəm, burada belə deyək də, zavodsa texnika buraxası döyülür, yəni gərək şəxsi texnika tapam. Bura mal verişi otlaq sahəsidir, amma çalışacağam ki, pambıq əkim, pambıqdan da gözəl bitki bizim yəni torpaqlarda mümbit verən bir, pul verən bir şey yoxdur.